Azərbaycan uzun illərdir Erməni işğalı altında qalan torpaqlarını işğaldan azad etdi. Bununla da böyük qaydışın Cucuq Mərcanlı ilə başlayan yolu düz Qarabağa qədər uzandı. Bəs bu qaydış dövlətin iqtisadiyatına necə təsir göstərəcək? Əməkdaşımız Nərman Kərimlinin araşdırmasında. İşgala qədər ölkə iqtisadiyyatının 40 faizi Qarabağ bölgəsi hesabına formalaşırdı. İndiki vaxtda region milli iqtisadiyyata inteqrasiya olunsaydı, dövlət büdcəsindən milyardlarla manat əlavə vəsait cəlbedilərdi. Təsadüfü deyil ki, Qarabağdakı iqtisadi dirsləşmə hər il ümumdaxili məhsula ən azı 2 milyard manat əlavə dəyər qatacağı gözlənilir. 2021-ci ildən etibarən Azərbaycan iqtisadiyyatı üçün Qarabağın işğaldan azad edilmiş ərazilərində əlavə dəyər yaradılacaq. Çünki artıq Kəttəsərfat Nazirliyi bildirir ki, müvafiq olaraq Kəttəsərfat fəaliyyəti istiqamətdə hazırlıqlar görülür, lazımi texnikaları var və bu ildən etibarən o torpaqlar dövlətə cəlb ediləcək. Orada əkin bitkin istiqamətində işlər aparılacaqdır. Eyni zamanda həmin ərazidə maldartlığın inkişafı istiqamətində işlər aparılacaq. Araştırmalarımız göstərir ki, hazırda ölkəmizdə ət və ət məhsulları üzrə özünü təmin etmə səviyyəsi 82,5% olsa da, Qarabağın bərpasından sonra bu göstərici 100%-ə çatacaq. Süt və süd məhsulları üzrə isə ölkəmizdə özünü təminat səviyyəsi 86,2%dir. Qarabağa qayıdışdan sonra bu məhsullara olan tələbatın tam olaraq yerli istehsal hesabına ödənilməsi proqnozlaşdırılır. Dövlət tərəfindən bu istiqamətə stimullaşdırıcı tədbirlərin həyata keçirilməsi gözlənilir. Həmin növbədə insanlar məskunlaşdıqdan orda torpaq islahatı aparılmalıdır, insanlara torpaq payı təmin olunmalıdır. Eyni zamanda orda o, o insanların kənd təsərrüfatı fəaliyyətlə məşğul olması üçün lazım olan təchizatla bağlı bütün planlar artıq hazırlanıb. Yəni artıq insanlar orada məskunlaşdıqca və torpaq əkinlənə başladıkca lazım olan kənd təsərrüfat texnikası, toxum və gübrələrlərlə, pestislərlə təminat sistemi artıq tam olaraq planlaşdırılıb bu ərazilərin ehtiyaclarına uyğun olaraq. Laçın və Kəlbəcər rayonları heyvandarlığın inkişaf ettirilməsi üçün əlverişli fiziki coğrafi quruluşda yerləşdiyi halda, Ağdamda taxılçılıq, Füzuli və Cəbrayıl rayonlarında isə üzümçülük və şarapçılıq inkişaf ettirilə bilər. Səngilan rayonu kartofəkini, Qubadlı da heyvandarlıq üçün böyük potensial vəd edir. Qarabağın dağlıq hissəsi də şarapçılıq, heyvandarlıq və taxılçılıq üçün əlverişli region hesab edilir. Qeyd olunan istiqamətlərdə inkişaf prosesi bu ərazilərin məhsuldar torpaqlarından orada məskunlaşan əhalinin bəhrələnməsi üçün geniş imkanlar yaradacaq ki, bu da bütün ölkənin rifahı üçün vacib rol oynayacaq. Nərman Kərimli, Etibar Qurbanov, TV Xəbər. İnform